Dediler ki müteşekkil, cinayetkarlığa karşı müteşekkil idaresi məhdudiyyət koyup. 3 dəfə də mərkəmədə olmuşam. 4-cü, 5-ci mərkəmələri təxirə salıblar. 3 dəfə də mənə heç bir sonuç bir qərar verir. Elə deyirlər ki, düzələcək. Kanalımıza müraciət edən Sabirabad rayon sakini 1-ci Qarabağ döyüşçüsü Etibar Sadıqov bildirir ki, o 2020-ci ildə Esmira Zeynalovadan daşınmaz əmlak alıb və üzərindən bir ay keçdikdən sonra əmlaka çıxarış çıxarmaq istədikdə yaşadığı mənzilə baş mütəşəkkil cinayətkarla qarşı mübarizə idarəsi tərəfindən məhdudiyyət qoyulub və ona çıxarış verilməyib. Şikayətçi isə Şirvan şəhəri İnzibati İqtisad Məhkəməsinin işə baxdığını deyir. O əlavə edir ki, məhkəmədən ona problemin həll ediləcəyini desələr də indiyə kimi heç bir nəticəsi olmayıb. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video reportajda. Oğlu, Sabirabad rayon sakini, 1-ci Qarabağ iştirakçısı. 2020-ci ildə, 2020-ci ilin 5-ci ayında ev alqı satqısı eləmişəm yoldaşımın adına. Kimdən almışsınız? Zeynalova Esmira əvəz qızımdan ev almışam. Buna baxmayaraq bir aydan sonra kupçanı vermədilər. Dedilər ki, mütəşəkkil, cinayətkarlığa qarşı mütəşəkkil idarəsi məhdudiyyət qoyub. Sorğu verdim mərkəmələrə, rejissor xidmətinə. Mənə heç bir sonuç bir şey demirlər. Mənə deyirlər ki, elə gözlə düzələcək. Xahiş edirəm bir tədbir görün. Özüm də alqı satqı eləmişəm. Bütün notarial qaydada, bütün sənədlərim, vergim, hamısı ödənilir. Alqı satqı da eləmişəm, notarial qaydada da ödənişim də var, hamısı necə lazımdır, dövlətin rüsumunu da ödəmişəm. Bəs nə səbəbə məhdudiyyət qoyulub? Onun ev yiyəsinin oğlu cinayət eləyib, Bakı şəhərində cinayət eləyib, ona görə də ev yiyəsi, cinayət eləyən adam hal-hazırda həbsdədir, onun o adam özü də evdə prapsikada da deyil. Mən başa düşə bilmirəm. Mənim oğlum cinayət edirsə, mənim daşınmaz əmlakıma kim qərar verə bilər, məhdudiyyət qoya bilər? Məhdudiyyəti qoya bilər ancaq qanunverici məhkəmə orqanları. İşimə də baxır, Şirvan şəhəri İnzibati İqtisadi Mərkəməsi baxır. 3 dəfə də mərkəmədə olmuşam. 4-cü, 5-ci mərkəmələri təxirə salıblar. 3 dəfə də mənə heç bir sonuç bir qərar verir. Elə deyirlər ki, düzələcək. Düzələcək. Mən başa düşmürəm, nə düzələcək bilmirəm. Xoş edirəm cənab prezidentdən, cənab Vilayət Eyvazovdan. Köməli gəlin, bu Qarabağda canımı qoymuşam mən. Gəlib indi haqsızlarla üzləşirəm mən.